Böyük Britaniyanın Ukraynadakı səfirliyinin bəzi əməkdaşlarının Kiyevdən təxliyəsinə başlanılıb. Bu barədə Britaniya Xarici İşlər Nazirliyinə məlumat verilib. Ukraynada yerləşən səfirliklərdən diplomatların təxliyəsinə hazırlaşan digər ölkə isə Avstriyadır. Bu açıqlamayla Avstriyanın Xarici İşlər Naziri Alexander Schallenberg Brüsseldə Avropa İttifaqı ölkələri Xarici İşlər Nazirlərinin görüşündən əvvəl bildirib. Qeyd edək ki, bugündən itibarən Amerika Birləşmiş Ştatlarının Kiyevdəki səfirliyinin bəzi əməkdaşları və onların ailə üzvləri də Ukraynanı tərk edib.